Dövlət Turizm Agentliyi Milli Kulinariya Mərkəzi və Qərbi Azərbaycan İcmasının təşkilatçılığı ilə Qərbi Azərbaycanın Qastronomiya Günü tədbiri keçirildi. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev tarixən çox qədim və zəngin olan, eyni zamanda unudulan Azərbaycan yeməklərinin aşkara çıxarılaraq nəsillərdən nəsillərə ötürməyin mənəvi borc sayıldığını bildirdi. Qərbi Azərbaycan İcmasının sədri Millət Vəkili Əziz Ələkbərli 20-ci əsrdə Qərbi Azərbaycanlıların tarixən yaşadıqları doğma yurdlarından, indiki Ermənistandan dəfələrlə deportasiya olunduqlarını və bunun nəticəsində onların maddi və qeyri-maddi irsinə ziyan vurulduğunu təəssüflə qeyd etdi. Heç şübhəsiz ki, hər bir qayıdışın təməlində mənəvi qayıdış dayanır və Qərbi Azərbaycan icması da əcdadlarımızın mirası olan bu torpaqlara insanlarımızın qayıdışını ilk növbədə onların həmin ərazilərə mənəvi qayıdışında görür ki, bu qayıdışda insanların tarixi yaddaşını oyadır, insanlarımızın milli ruhunu oyadır və bu ərazilərdəki mədəniyyət nümunələrimizin, folklor örnəklərimizin, adət ənənələrimizin, mərasimlərimizin, rituallarımızın, eyni zamanda mətbəximizin öyrənilməsi həmin insanların atababa yurtlarına qayıdışı ideyasını daha da möhkəmləndirir. Qərbi Azərbaycanın çox zəngin mədəni irsi var və eyni zamanda qastronomiya irsi var. Və biz Dövlət Turizm Agentliyi olaraq bu tədbiri keçirməkdə məqsədimiz tarixi, milli, mədəni dəyərlərimizi qoruyaraq Qərbi Azərbaycanın qastronomiya imkanlarının və milli mədəni dəyərlərinin təbliği ilə bağlı bu tədbiri həyata keçirir. Tədbirdə Azərbaycanda fəaliyyət göstərən beynəlxalq təşkilatların və səfirliklərin təmsilçiləri, eləcə də ictimaiyyətin tanınmış nümayəndələri iştirak etdilər. Qonaqlara Qərbi Azərbaycan mətbəxinin təamları təqdim edildi. Yeməklərin tarixçəsi və istifadə olunan xüsusi məhsullar haqqında Azərbaycan və ingilis dillərində məlumat verildi. Həmçinin Qərbi Azərbaycana məxsus tənzərə, qaladan qalaya, ağbaba, yallı nümunələri nümayiş etdirildi.